Mühasibat uçotu üzrə tədris kurslarını uğurla bitirən və imtahanda yüksək nəticə göstərən mühasiblərə sertifikat və diplomlar təqdim edilib. Müdavimlərə verilən sertifikatlar xaricdə də tanınır. Auditorlar Palatasının sədri Vahid Novruzov şəffaflığın artırılması, maliyyə hesabatlılığının təkmilləşdirilməsi üzrə ölkəmizdə həyata keçirilən işlərdən danışıb. Bildirilib ki, yerli mühasiblərin hazırlanması istiqamətində mühüm addımlar atılır. Mühasibat uçotu üzrə tədris kurslarını uğurla bitirən müdavimlər Azərbaycan iqtisadiyyatının inkişafına töhfə verəcəklər. Avqust-sentyabr ayları ərzində təşkil olunan kurslar 61 nəfər yüksək nəticə ilə bitirib, bu il təşkil edilən milli sertifikat imtihanında isə 24 namizəd iştirak edib, 15 nəfər imtihanda uğurlu nəticə göstərib. Bildiyiniz kimi, artıq Azərbaycanda son illərdir beynəlxalq maliyyə hesabatı standartlarının tətbiqi həyata keçirilir. Və artıq bu ilin may ayından etibarən ölkə başçısı cənab prezident tərəfindən mühasibat uçotu haqqında qanuna dəyişikliklər edilməsi ilə bağlı fərman imzalanıb və bu həmin yenilənmiş mühasibat uçotu haqqında qanun artıq Azərbaycanda beynəlxalq maliyyə hesabat standartlarının tətbiqini bir daha da qüvvətləndirir. Belə ki, artıq Azərbaycanda milli standartlar dedikdə biz beynəlxalq maliyyə hesabatı standartlarını qəbul edirik. Bu xüsusda artıq son 3 ildir ki, Azərbaycan Respublikası Auditorlar Palatası ilə birgə bizim şirkət, Baratsin şirkəti müstəsna olaraq milli sertifikat imtihanlarını təşkil edir və bu imtihanlarda mühasibat uçotu haqqında bilgiləri, bilikləri müdavimlər sübut edirlər. İmtihana daxil olurlar və imtihandan uğurlu keçdikdə birgə təşkil olmuş imtihan nəticəsi olaraq Azərbaycan Respublikası Auditorlar Palatası ilə Baratsin şirkətinin birgə sertifikatına nail olurlar. Onu vurgulamaq istəyirəm ki, artıq Azərbaycanda bu sahə maraq getdikcə artır və mühasiblərimiz sertifikatlaşdırılmış mühasiblər olmalıdırlar. Hər hansı böyük, iri ictimai qurumlarda çalışan mühasiblər, xüsusən də baş mühasiblər beynəlxalq səviyyəli bilgilərə yiyələnməlidirlər. Bunun üçün də biz əlimizdən gələn səyləri əsirgəmirik. Təşəkkür edirəm.